Arıçı sahilin lirik astara dağlarından yığılan tam təbii şah balı. Bu baldan əldə etmək istəyənlər 050-872-7292 nömrəsi ilə əlaqə saxlaya bilərlər. Ukrayna Prezident Ofisinin rəhbərinin müşaviri Aleksey Arestovich bildirib ki, Rusiya ordusu Ukraynada cəbhə xəttinin bütün istiqamətlərində hücuma keçib. O, qarşı tərəfin bu qərarının qəribə olduğunu deyib. Stat, ola bilsin Putin əməliyyatlara şəxsən nəzarət etmək qərarına gəlib. Onlar hər yerə hücum etməyə çalışırlar. Hücumlar təkcə Donbasda deyil, Xersonda, Krivoy Rogda da qeyd alınır. Bundan əvvəl Zaporojye və Nikolayev yaxınlığında da qarşı tərəfin fəallığı müşahidə olunmuşdu. Statın sonu. Qeyd edək ki, Ukrayna Silahlı Qüvvələri baş qərargahı bildirib ki, Ukrayna Silahlı Qüvvələri son sutkada Rusiya hərbçilərinin 10 hava hədəfini, 3 təyyarə, əməliyyat taktiki səviyyədə 4 pilotsuz uçuş aparatı və 3 qanadlı raketini məhv edib. Məlumata görə, ötən sutkada Donetsk və Lugansk vilayətlərində rəqibin 6 hücumunun qarşısı alınıb, 4 tank, 5 artilleriya sistemi, 13 zirehli texnika, 15 avtomobil texnikası, 2 yanacaq daşıyan maşın, 1 zenit vurğusu məhv edilib. Bildirilib ki, Ukrayna hərbçiləri Xerson vilayətinin Başay Aleksandrovka yaşayış məntəqəsində Rusiyanın silah-sursat anbarını dağıdıb və 70-dən çox şəxsi heyətini zərərsizləşdirib.